İllər sonra Şuşaya qayıdırsınız. Nələr hiss edirsiniz? Ən böyük həyəcanım odur ki, mən o torpaqlara qayıdıram. Azaddır vətənimiz. Torpağımız azaddır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Arzum odur ki, nəvələrim orada oxusun, işləsin, Şuşanı dirilsin, hamısı ali məktəb qutarsın. Bəli, Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış prosesi davam edir. 85 nəfərdən ibarət 21 ailə uzun müddətdən sonra doğma ilobalarına, Şuşa şəhərinə qayıdır. Gözləyirdik ki, qaydarıq torpağımıza. Allah prezidentimizə can sağlığı versin, qazilərimizə canı sağ olsun. Şəhidlərimizə Allah rəhmət eləsin ki, torpaqlarımızı aldılar, verdilər. İndi sevinirəm ki, bu günləri qaydırıq üç torpağımıza. Gələndə 2 nəfər gəlmişək, indi də 7 nəfərlə qaydırıq. 40 yaşında Şuşadan çıxmışam, 72 yaşında Şuşaya qaydırım. Allahım bu günlə şükür, Allah prezidentimizə can sağlığı versin. Bugünkü günün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, 32 ildən sonra vətənimizə qaydırıq. 6 yaşında çıxan qızım 38 yaşında Şuşaya qaydır balaları ilə. Bugünü bizə yaşadanlara Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. İnanın ki, 2 gecədir biz yatmırıq. Bəlkə də çox, bu biləndəki gedəcəyik. Nə üçün darıxmışdınız, nələri? Arz olur. O, nəyi darıxmışdıq, nədən ötəri? Ən çox havasından ötəri, insanlarından ötəri. Əzizlərimizi itidik. Atamı, anamı, hansı ki Şuşa həsrəti ilə öldülər, getdilər bu dünyadan. Eyb yox, bu günlər ruhları şaddır ki, biz gedirik. Allah şəhidlərimizi qəni-qəni rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Mən Şuşadan çıxanda 11 yaşım var idi, 13 yaşında oğlum qayıdır. Hə, onu canım o sizin məndən soruşur. Sevinçdir, ancaq sevinçdir.